Səslənirəm Azərbaycanla Türkiyənin prezidentinə, hakimiyyətlərinə. Məlumunuzdur ki, gələn günlərdə bir qaçınılmaz bir savaş var. İranla Amerikanın arasında və burada İranda yaşayan bir çox Türklər vardılar ki, yarıdan çoxsu Türkdür və orada məzlumcasına əziləcək, zərər çəkəcək qadınlar və uşaqlar vardılar. Tədbir amaclı onlara Azərbaycanla Türkiyənin sınırlarının içində sığınmaları üçün və qidalanmaları üçün və ya tibbi, psixoloji bir yardımlar göstərmək üçün tədbir almanızı istəyirik. Bugünə qədər də tədbir alınmayıbsa gec qalmışıq. Yəni bizim hal-hazırda İran rejimi və ya ki saldıracaq Amerika bizim halımızı düşünəcək deyirlər İranda yaşayan Türklərin. O yüzden Azərbaycanla Türkiyənin prezidentinə, hakimiyyətinə səslənirəm. Və əziz dəyərli dostlardan ki bu klipi izləyirsiniz, lütfən Azərbaycanla Türkiyənin hakimiyyətini bu mövzu ilə əlaqəli ilgilənə biləcək qüvvələri, orqanları lütfən təkidləyin, qoyun ki, bu klipimiz əllərinə çatsınlar ki, bununla əlaqəli tədbir alsınlar. Qadınlarımız və uşaqlarımızın zərər çəkməməsi üçün. Sağ olun.